təyin elədiyimiz mitingə xalqın böyük əksəriyyətinin dəstəyini hiss elədik. Bəli, onu da hiss elədim ki, bir çoxları çox da ruhlanmadılar, çünki ümid eləmədilər ki, miting başlayacaq. Yəni, yeganə məyusluq doğuran faktdır, ancaq onunla bağlıdır ki, bu hökumət dinc etiraz aksiyalarının keçirilməsinə hələ ki razılaşmayacaq. Nə qədər gücü var, razılaşmayacaq kimi bir fikir var insanlarımızda. Bu imkan vermir ki, insanlarımız daha da ruhlansın, həmin o yüz minlər yox, milyonlar artıq o tələbləri irəli sürsün. Amma xalqımızın mütləq əksəriyyətinin narazı olduğu bəlli oldu. Növbəti dəfə yəni. Biz əvvəlcədən bunu bilirdik. Amma sonraki pandemiya dövrü oldu, ikinci Qarabağ savaşı, ikinci Qarabağ savaşının o bütün üstünlüklərinin, dividendlərinin hamısının şəxsən mənimsənilməsi hökumət tərəfindən, şəxsən İlham Əliyev tərəfindən, bunların hamısı, ay ziyalıların hamısı keçib hökumətin tərəfinə, ay bütün vətəndaş cəmiyyəti, deməli, çantalarını götürdülər, getdilər, hamısı hökumət pərəst oldular, siyasi partiyaları toplu-toplu satın aldılar. Bütün bunlardan sonra bizim özümüz üçün də maraqlı idi ki, bu qədər belə bir aqressiv təbliğatdan sonra, PR kampaniyasından sonra Azərbaycan ictimai fikri nə deyir? Biz bu iki həftənin ərzində gördük ki, Azərbaycan əhalisinin mütləq əksəriyyəti miting tələbi ilə həmrəydi. Onun qarşısında olan demək olar ki, bir qüvvə yoxdur. Bizi haqsız bilən bu məsələdə demək olar ki, bir qüvvə yoxdur. Hətta mən sizə deyə bilərəm ki, miting təbliğatı zamanı gözləmədiyimiz yerlərdən də dəstək gördük. Bunu da qəbul edirəm mən və hər kəsə minnətdaram. Bu prosesi bizim əvvəlcədən də məqsədimiz bu oldu ki, bir ümumxalq prosesinə keçirək. Bilirsiniz, indi mitinglərin uzun illərdir ki, əsas hərəkət verici qüvvəsi, əsas təşkilatçısı, əlbəttə ki, Xalq Cəbhəsi partiyasıdır. Mitinglər hər zaman keçirilir Milli Şuranın qərarı ilə. Amma Milli Şura elə bir brenddir ki, xüsusilə də onun hörmətli sədri Cəmil Həsənli elə bir şəxsiyyətdir ki, orada artıq hamının təmsil olunmaq imkanı var da. Necə ki, bu kampaniyada da bizimlə birlikdə ADR partiyası da, Quba Dibadoğlunun sədri olduğu partiyada təmsil olunur, iştirak edir, hazırlaşırlar mitinglərə. Yəni, hamı üçün bu imkan var. Amma biz əvvəldən istədik ki, bu ümumxalq tədbiri olsun. Yəni, heç tək müxalifətin də yox. Nəinki tək Xalq Cəbhəsinin, Milli Şuranın, bütövrüsə tək müxalifətin də yox. Ümumxalq aksiyası olsun. Və biz onun simptomlarını gördük. Yüz minlərdən danışırıq. Yüz minlərin rəğbətindən danışırıq biz. Bizim yüz minlərlə tərəfdarımız var, amma part yüzümüz yoxdur ki. Deməli, o yüz minlər artıq xalqdır. Bu mənada biz ilkin reaksiyadan razıyıq. Amma daha da artıq ola bilərmi? Olmalıdır. Mən hesab edirəm ki, biz elə bir tələblər reali sürürük ki, bu tələblərin ətrafında bütün xalq birləşməlidir. Bax, birinci, bütün millət olaraq bizim konsensusa gəlməli olduğumuz məsələ budur ki, bu ölkədə kimin hökumət, kimin müxalifət olmağından asılı olmayaraq sərbəst toplaşma azadlığı olmalıdır. Bu bizim xalqımıza belə yaraşmayan bir şeydir. Bu bizim xalqımıza aşağılayan bir hərəkətdir ki, baxın, 150 ölkədə insanlar sərbəst toplaşıb öz etirazlarını ifadə edə bilirlər, biz onların arasında ola bilmirik. 100 il bundan qabaq bizim babalarımız Cumhuriyyət quranda biz dünyanın 25 aparıcı demokratiyasından biriydik. İndi 150 dövlətli siyahıya düşə bilmirik biz. Biz hansı siyahıya düşmüşük? Dünyanın ən geridə qalmış 30-40 illik diktaturaların hökm sürdüyü, hökumətlərin dəyişmədiyi, diktaturaların meydan suladığı bir siyahıya düşürük biz. Ona görə də bax, birinci konsensusa burada gəlməliyik. Hamı, yüz minlər yox, milyonlar o konsensusa gəlməliyik ki, Azərbaycanda da mitinglərin üzərindən qadağa götürülməlidir. Təkcə bu hökumət üçün yox, bütün gələcək hökumətlər üçün də. Kimin kimi sevib sevməməyindən asılı olmayaraq, Azərbaycan xalqı dincə etiraz eləyə bilməlidir. Və mən onu umuram ki, Azərbaycan xalqının bütün təbəqələrindən. Biz bunu qəbullanmalıyıq, başa düşməliyik ki, mitinglər, o cümlədən seçkilər müxalifət üçün təkcə lazım deyil. Müxalifət burada sizin təmsilçinizdir. Amma əslində burada qazanan xalqdır. Bax, bir anlıq düşünün, mən sizə suallar verəcəm, siz bunun cavablarını düşünün. Əgər bu ölkədə insanların sərbəst miting keçirmək imkanı olsaydı, əziz həmvətənlər, bir qələmlə 40 min nəfər taksi sürücüsünü çörəkdən məhrum eləyə bilərdilər. O 40 min nəfər taksi sürücüsü öz ailələri ilə birlikdə istənilən meydanları doldurub hökumətin qabağında ultimatum qoya bilməzdi. Bir anlıq düşünün bunu. Azərbaycanın kənd təsərrüfatını məhv ediblər. İnsanı insan yerinə qoymurlar.
Gündə bir yerdə özlərinin agroholdinglərini, agroparklarını yaradırlar. Su da onların, gübrə də onların, dotasiya da onların, alıcı da onların, satıcı da onların. Azərbaycan fermerlərini məhv edirlər. Azərbaycan fermerləri niyə görə həmin o polyak, fransız, avropalı fermer kimi gedib hökumətin qabağında öz haqqını tələb edə bilmir? Azərbaycanda sərbəst toplaşma azadlığı olsaydı, sizin torpağınızı, suyunuzu, bazarınızı, hər şeyinizi əlinizdən ala bilərdilərmi? Ala bilməzdilər, əziz həmvətənlər. Artıq sayını da itirmişik. Savaşdan sonra nə qədər qazilər özünü yandırıb, intihar eləyib. Bir anlıq özünüzə sual verin. Məsələyə dar siyasi mövqedən baxmaq lazım deyil. Sərbəst toplaşma azadlığı olsa, xalq cəbhəsi nə əldə eləyəcək, Milli Şura nə eləyəcək? Bu deyil məsələ. Bax, bunu istəyirəm izah eləməyə. Siz bir anlıq düşünün, bu ölkədə sərbəst toplaşma azadlığı olsaydı, bu qədər qazi intihar eləyərdimi? Onlar birləşib həmin Milli Məclisin qarşısında, prezident aparatının qarşısında, azadlıq meydanında böyük izdihamlı mitinglər eləyib, hökuməti öz sosial tələblərini qəbul etməyə məcbur eləyə bilməzdilərmi? Bunu düşünün siz. O cümlədən bütün başqa təbəqələr. Baxın, bu qədər ölkənin pulu var, sərvəti var. İndi sayını da itirmişəm, onlar sayırlar da. Bizə onsuz dəxli yoxdur ki, 70 milyard, 80 milyard tez-tez məlumat verirlər. Nə qədər pul toplanıb orada, neft pulları. Deməli, Kongoya aparıb sərmayə qoyurlar. Kongoya, Kongoya başqaları niyə pul qoymur? Kongo sərmayə üçün belə əlverişli bir yerdir. Tacikistana aparıb sərmayə qoyurlar. Təsəvvür edirsiniz, bunlar nə işlə məşğullar? Niyə Azərbaycana qoyulmur sərmayə? Azərbaycanda sərbəst toplaşma azadlığı olsa, 3 milyona qədər insanın daimi işi yoxdur. 3 milyon insanı burada sən küçələrdə buraxmışsan ki, taleyin ümidinə gündəlik gedib 10 manata, 20 manata bir tər yarmaz yaşasın, gedib dünyanın o başında diktaturalara pul verirsən. Onu eləyə bilərsən? Soruşuram mən sizdən. Sizin bu sərbəst toplaşma azadlığınız olsaydı, bu 3 milyon insanı işsiz qoyub gedib dünyadakı o 30 ilin, 40 ilin diktaturalarını yemləyə bilərdilər, ona cəsarət eləyə bilərdilər. 80 ölkəyə humanitar yardım adı altında pul keçirdi. Burada vətəndaşını ölümə, yoxsulluğa məhkum eləyə bilərsən. Azərbaycan xalqı bunun fərqində olmalıdır. Baxın, bu günləri bizim tələbimiz nədir? Uşaq pulu. Azərbaycan uşaqlarının düz yarıya qədəri normal qidalana bilmirlər. Mən onların şəxsən dərdini çəkirəm. Danışırlar, bunlar da danışırlar. Danışanda sözdə, dildə deyirlər ki, millətimizin gələcəyidir. Sənin millətinin gələcəyi yara az dolanır. Vitaminli qidalar yemir, sağlam qidalar yemir. Onun boyu da balaca olacaq, fiziki imkanları da balaca olacaq, intellektual imkanları da balaca olacaq. Millətin genofondunu məhv edirsiniz. Bu ölkənin kişilərinin 48% pensiya üzü görmür. 48% iki kişidən biri pensiya yaşına çatmadan ölür. Deməli, pensiya yaşına gəlib çatanlar da 6 il pensiya alır. Nə deməkdir bu? Nə istəyirsiniz siz bu millətdən? İndi mən sizdən soruşuram. Əgər bu ölkədə sərbəst toplaşma azadlığı olsaydı, bu pensiyonerlərə bu divanı tutmaq olardımı? Bax, mən sizin yadınızı salıram. Fransada pensiya islahatı adı altında, orada da deməli, hökumətlər həmişə belə su istifadə edirlər. Nə islahat? Yaşı artırırdılar. Fransızlar gördünüz nələr elədilər? Macron hökumətinə qarşı. Yadınıza gəlirmi o proses? Aylarla hansı müqaviməti göstərdilər? Yadınızdadır? İndi mən soruşuram sizdən. Bax, Azərbaycanda indi o dərmana, çörəyə, ərzağa möhtac edilmiş. Ailələrinin mərhəmətinə möhtac edilmiş. O yaşlı insanların sərbəst toplaşma azadlığı olsaydı, onlar toplaşıb deməzdilərmi ki, ay hökumət, axı mən 30 il, 40 il, 50 il işləmişəm. Nədir sənin verdiyin bu qəpik quruş? Yaxud bu günləri indi hər kəs daz çəkir. Sığorta səhiyyəsi adını qoyublar. Hər yerdə insanlar iki qat soyulur. Azərbaycan səhiyyəsi insanlara nələr yaşadır bilirsiniz. Mən uzun danışmaq istəmirəm bu barədə. Ölkənin hüquq mühafizə orqanları insanlara nələr yaşadır bunu bilirsiniz. Sərbəst toplaşma azadlığı olan ölkədə bunu eləmək olarmı? Bunu eləyib cəzasız qalmaq olarmı? Bir anlıq düşünün siz bunu. Sərbəst toplaşma azadlığı olan ölkədə. Yəni, meydanların açıq olduğu, mitinglərin legal olduğu, qadağan olunmadığı ölkədə kimin cürəti çatar ki, işgəncə ilə adam öldürsün? Kimin cürəti çatar ki, işgəncə ilə hərbçiləri öldürüb qanını batırsın? Kimin cürəti çatar ki, işgəncə ilə adam öldürənləri yüksək vəzifələrə təyin edilsin, onları məsuliyyətdən yayındırsın? Əziz həmvətənlər, bax, bunları ona görə sizə danışıram ki, söhbət belə biraz sadələşdirilməməlidir ki,
Milli Şura, Xalq Cəbhəsi, ADR orada miting edir, biz ona dəstəyi yoxsa yox. Bizə dəstək olmayın, özünüzə dəstək olun. Bu hüquq fundamental hüquqdur. Biz bugün varıq, sabahları bir başqası olarıq. Böyük müxalifət partiyası. Lap belə biz iqtidar olarıq, başqası müxalifət olar. Amma bu hüquq ümum xalq hüququdur. Bu, müasir dünyada millətləri millət, insanları insan eləyən budur. Hökumətlər o zaman xalqları ilə hesablaşırlar, onlar toplaşa bilirlər. Kütləvi şəkildə, toplu şəkildə yığışırlar, tələblərini qoyurlar. Polşa fermerləri kimi, fransız pensiyonerləri kimi, Türkiyə əhalisi kimi, Gürcüstan əhalisi kimi, Ermənistan əhalisi kimi, dünyanın hər yerində olan azad insanlar kimi. Ona görə də, əziz həmvətənlər, bizim tələbimizə ictimai rəyin verdiyi dəstək bu mərhələdə qənaət bəxşdir. Amma açıq etiraf edirəm ki, bu ümum xalq olmalıdır. Bu, təkcə müxalifət miting keçirdir və mən də bu tələblərlə həm fikirəm yox, hamı tələb eləməlidir. Bizim əslində bu müraciətlərimiz sizin hamınıza şans yaradır. Baxın, baxın həmin o çörəyindən məhrum edilən, taksi sürücüsündən, o pensiyadan məhrum edilən, əlillik müavinətindən məhrum edilən, ölümə məhkum edilən qaziyə qədər. Ham üçün fürsətdir ki bu. İndi yığışın, hökumətin qabağında sizcə tələb qoyun, yazılar yazın. Bax, bu çıxışların şərh bölümünə bildirin fikrinizi. Paylaşın bu mövqeləri və dəstəyinizi ifadə edin. Azərbaycan hökuməti anlamalıdır ki, cəmiyyətdən tam olaraq qopun. Anlamalıdır ki, artıq o manipulyasiyalar filanlar heç bir effekt vermədi. O 2-ci Qarabağ savaşının dividendlərini özünkələşdirmək, özəlləşdirmək də, xalqı aldatmaq cəhdləri də, vətənpərvərlik damarlarından tutub insanları aldatmaq cəhdi də, Zəngəzur manipulyasiyaları da, Qarabağ manipulyasiyaları da, orada deməli Qarabağda hər bir məktəbin təməl atma yerinə deməli dövlət başçısı səviyyəsində gedib iştirak edib, onun da dividendlərini heç kimə verməmək də, bunların heç birinin işə yaramadığını başa düşməlidirlər. Necə başa düşəcəklər? Siz hamınız haqqınızı tələb edəcəksiniz. Heç olmasa sosial şəbəkələr üzərindən bunu edin. Heç olmasa sosial şəbəkələrin üzərindən, o monitorlardan, o ekranlardan sizin etirazınızı görsünlər və günün birində o monitorlarda, o ekranlarda ifadə olunan, o kütləviləşən, böyüyən, dalğaya çevrilən həmin o etirazlar əlbəttə ki, günün birində real meydanlara da axışıb gedib çıxacaq.